Keçən səfər Kore məhsulları almışdım və onları yoxladıqdan sonra sizə keyfiyyətini bildirəcəyim demişdim. İlk olaraq Manyo markasının məhsulu ilə başlamaq istəyirəm. Bu daha çox göz ətrafı üçün nəzərdə tutulub, hətta ağız ətrafına da istifadə edə bilərsiniz. Nazik bir təbəqə şəklində göz ətraflarına, qırışlar olan nahiyələrə masaj edərək tampon hərəkətlərlə istifadə edirsiniz. Axşamlar istifadə etsəniz daha yaxşı olar. Digər bir məhsulumuz da Time Revolution məhsuludur. İncə qırışların aradan qaldırılmasına kömək edir, həm də dəriyə parlaqlıq verir. Bu məhsulu uzun bir müddət istifadə etdikdən sonra nəticəsini görməyiniz mümkündür. Daha bir məhsulumuz Goodal markasının vitamin C-li ton bərabərləşdirici bir məhsuldur. Bu 50+ SPF-ə də malikdir hətta. Həm dərini günəş ləkələrindən qorumağa kömək edir, həm də gün boyu nəm saxlayır. Digər SPF-lərə baxdıqda deyə bilərəm ki, bunun teksturası daha qalın bir formadadır.